Ölümcül viruslar çox vaxt Hollywood sujetlərinin əsasını təşkil edib. Onlardan bəziləri o qədər real olub ki, baxdıqdan sonra bunların başımıza gələ biləcəyi haqqında fikirləri insanı rahat buraxmayıb. Belə bir his var ki, Yoluxma filminin ssenari müəllifləri əvvəlcədən nəsə bilirmişlər. Bu filmdə baş verənlər hamımızın yaşadığı dünyanı və koronavirus pandemiyasını xatırladır. Yəni doğrudanmı onlar təsadüf nəticəsində bu ssenariləri yazıblar? Bu qədər təsadüflərə inanmaq biraz çətindir. Sizin üçün epidemiyalar və qlobal fəlakətlər haqqında ən maraqlı, ən qorxulu və ən real filmləri topladım. Qadın işgüzar səfərdən evə qayıdır. Evdə onu əri və uşaqları gözləyirdi. Ancaq o qaydan kimi qızdırmaya çevrilən ciddi soyuqdəymədən dünyasını dəyişir. Ər soyuqdəymənin faciə ilə bitdiyinə inana bilmir və həkimlərdən izahat tələb edir. Cəsədin yarılması zamanı daxili toxumalarda şok dəyişiklik aşkar edilir. Həkimlər təşviş içində olurlar. Onlar hələ belə bir şeylə rastlaşmamışdılar. Ölümcül virus qısa müddət ərzində dünya əhalisinin əhəmiyyətli hissəsinə zərər vermək iqtidarındadır. Əsas vəzifə infeksiya mənbəyini tez bir zamanda müəyyən etmək, virusun yayılma sürətini qiymətləndirmək və peyvəndi hazırlamaqdır. Hökumət nədənsə baş verənlərin bütün təfərrüatlarını əhaliyə demir, faktları bilərəkdən gizlədir. Onlar həqiqəti bizdən gizlədirlər, deyir filmdəki personajlardan biri. Deyəsən, ölkənin ali rəhbərliyi öz oyununu oynayır və yalnız öz mənfəətlərini düşünürlər. Dustin Hoffman, Kevin Spacey, Morgan Freeman, Rene Russo parlaq aktyor heyəti daha bir fəlakət filmində iştirak etdi. Amerika bu dəfə təhlükə altındadır. Afrikadan qaçaqmalçılar bir insanı dişləyən yoluxmuş meymunu gətirirlər. İndi o ölümcül virusun daşıyıcısıdır. Heç kim bir virusun nə qədər tez yayıldığını başa düşmür. Peyvəndsiz sağalma şansı yoxdur. Hökumət işçi qrupu yaradır və tapşırıq verilir ki, əhalini xilas etmək üçün tez bir zamanda yoluxmuş meymunu tapıb və peyvənd üçün antitellər hazırlasınlar. Lakin məlum olur ki, meymun naməlum istiqamətə qaçıb. İnsanları xilas etmək üçün bir neçə saat qalıb. Apokalipsis haqqında bəlkə də ən məşhur filmlərdən biridir. Film Richard Madison'un klassik romanı əsasında çəkilib. Deyirlər ki, romanı çəkmək cəhdi hələ 90-cı illərdə edilib və Arnold Schwarzenegger orada baş rolu oynamalı idi. Ancaq film 2000-ci illərdə ortaya çıxdı. Qəhrəmanı canlandıran Will Smith yer üzündə tək qalır. Ən azından ona belə görünürdü. Bütün dünya vampirlərin hakimiyyəti altındadır. Qəhrəman gündüzlər şəhəri gəzib onları məhv edir, gecələr isə vampirləri yenidən adi insanlara çevirə biləcək peyvənd tapmağa çalışır. Epidemiyanı məğlub etmək ümidi tədricən ölür. Təhlükəli virus daşıyan hərbi hava qüvvələrinə məxsus təyyarə kiçik Amerika şəhərciyinə qəza eniş edir. Qəzadan dərhal xəbərdar olmurlar və bu vaxt ərzində virus yerli su təchizatı sisteminə daxil olur və tədricən sakinləri yoluxdurmağa başlayır. Xəstəlik təkcə bu şəhərin deyil, bütün ölkənin və planetin həyatını təhlükə altına qoyur. Virusla mübarizə aparmaq üçün hökumət hərbi texnikanın köməyi ilə şəhəri tamamilə karantin almağa məcburdur. ABŞ-ın şimalında intiharların sayı sürətlə artır. Üstəlik, insanın həyatına son qoymağın ən mürəkkəb yolları seçilir. Kimsə dəhşətli və gözlənilməz bir virus buraxır. Epidemiya sürətlə böyüyür və heç kim bununla bağlı nə edəcəyini bilmir. Şayələrə görə bu bioloji hücum olur. Baş qəhrəman həyat yoldaşı, dostu və kiçik uşağı ilə birlikdə böyük şəhərin virusun mənbəyindən mümkün qədər uzaqlaşmaq üçün qatara minir. Amma yolda qəfildən qatar dayanır və əlaqə tamamilə kəsilir.
ən uyğun adı olan əla bir Sovet filmi. Epidemiologiya institutunda elmi eksperiment aparılır və eksperimentin gedişatında nəsə səhv olur. Bütün bunlar ölümcül virusun yayılması təhlükəsinə səbəb olan qəza ilə başa çatır. Elmi mərkəzin işçiləri buna imkan verə bilməzdilər. Ona görə də bütün işçilər ciddi karantinə alınır. Komanda daxilində tam təcrid səbəbindən böyük qalmaqal yaranır.